Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Payız və qış aylarında soyuqla əlaqədar koronavirus infeksiyasının artma ehtimalı var. Çünki hava soyuduqca insanlar açıq havada deyil, daha çox qapalı məkanlarda olurlar. Bu da təmas riskini artırır. Biz də bu riski gözləmək üçün birinci növbədə məsafəni qorumalı və maskadan istifadə etməliyik. Yeni Sabah az xəbər verir ki, bunu Qafqaz Info açıqlamasında təbibin yoluxucu xəstəliklər üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev bildirib. Onun sözlərinə görə bütün qapalı məkanlarda qoyulan qaydalara riayət edilməlidir. İnfeksiyanın artmasının qarşısını almaq üçün qapalı və insanların sıx olduğu məkanlarda mütləq şəkildə maska taxılmalı, sosial məsafəyə riayət olunmalıdır. İstər ticarət obyektləri olsun, istər digər məkanlar olsun, burada müəyyən say üzərində insan girişi məhdudlaşdırılmalıdır. Belə yerlərə eyni anda çox insan daxil ola bilməz. Bura metro stansiyaları və digər nəqliyyat vasitələri, xüsusən də avtobuslar aiddir. İşçi qrupun rəhbəri əlavə edib ki, payız-qış mövsümündə xəstəliklərin qarşısını almaq üçün qripə qarşı peyvənd vurulması tövsiyə olunur. Vasif Əliyev həmçinin bildirib ki, əgər əhali qoyulan qaydaqanunlara riayət etsə, rayonlara gediş-gəlişin bərpası problem yaratmayacaq. Əgər əhali qaydaqanuna əməl edərsə, düşünmürəm ki, vəziyyət pisləşər. Məsafə gözləməklə, maska taxmaqla bu virusdan qorunmaq olar. Təhsil Nazirliyi xaricdə təhsil almaq istəyən abituriyent, tələbə və onların valideynlərini seçim edərkən daha diqqətli olmağa çağırır. Nazirlikdən Yeni Sabah azı daxil olan məlumatda bildirilir ki, əvvəlki illərin təcrübəsinə görə bu sahədə vasitəçi şirkətlərin xidmətlərindən istifadə edən bir çox vətəndaşlar çətinlik və mənfi hallarla üzləşirlər. Belə hallarla rastlaşmamaq üçün vətəndaşlara təhsil müəssisəsini və tədris proqramını seçməzdən öncə müstəqil olaraq birbaşa həmin təhsil müəssisəsinin özünə müraciət edərək, qəbul şərtləri, təhsil haqqı, yaşayış xərcləri və digər tələblər barədə ətraflı məlumat əldə etməyi tövsiyə edirik. Eyni zamanda xaricdə təhsil və xaricdə əldə olunmuş ali təhsil ixtisaslarının ölkə ərazisində tanınması və ekvivalentliyinin müəyyən edilməsi ilə bağlı diqqət yetirilməli olan əsas məqamlara dair zəruri məlumatları özündə əks etdirən təhsildə Keyfiyyət Təminatı Agentliyinin rəsmi internet səhifəsinin nostrifikasiya və mütəmadi verilən suallar bölmələri ilə tanış ola bilərsiniz. Xüsusi olaraq vurğulanmalıdır ki, Təhsil Nazirliyi xaricdə təhsil sahəsində o cümlədən tanıma prosedurları ilə bağlı heç bir şirkət əməkdaşlıq etmir və bu şirkətlərin fəaliyyətlərinə görə məsuliyyət daşımır. Qeyd olunan məsələlərlə bağlı vətəndaşlara hər hansı şirkət və ya şəxslər tərəfindən verilən vəd heç bir rol oynamır və belə hallarla rastlaşdığınız təqdirdə Təhsil Nazirliyinin qaynar xətt xidmətinə məlumat verməyiniz xahiş edilir deyə məlumatda qeyd olunub. Fəaliyyətinə icazə verilib yumşalmaların tətbiq edildiyi sahələrdən biri restoran və kafelər oldu. Uzun zamandan sonra açıq havada bu məkanlarda vaxt keçirməyə üstünlük verən müştəriləri restoranların qiymətləri təəccübləndirib. Deyəsən, bu məkanlara gələn qonaqların sayı ilə qiymət bir-birinə tərs mütənasib deyən adam sayı azaldıqca qiymət artıb. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynovun sözlərinə görə kafe və restoranlarda 20%-ə qədər qiymət artımı müşahidə olunur. Payızda vurulan vaksinlər vətəndaşları öz qiymətinə satılmalıdır. Yeni Sabah az xəbər verir ki, bunu tibb professoru Adil Qeybula deyib. Professor hesab edir ki, əhaliyə nəinki qrip əleyhinə vaksinlər, hətta immunoqlobulinlər də tətbiq olunmalıdır. Yəni, orqanizmdə immun sisteminin stimulyasiyası və bədəndə qripə qarşı əks cisimlərin əmələ gəlməsi məqsədəuyğun hesab edilir. Qrip əleyhinə vaksin immun sistemini stimullaşdırır, orqanizmə əks cisimlərin əmələ gəlməsini hazırlaşdırır. Bu baxımdan immun sistemi bu cür situasiyalara hazırdır. Adil Qeybula düşünür ki, vaksinin qiyməti əhali üçün əlçatan olması, testlər kimi qiymət qoyulması, peyvəndin alver predmetinə çevrilməsi kimi bir sıra açıq qalan məsələlər var. Bunu yaşayarıq görərik. Vaksin daha çox risk qrupuna aid olan xəstələrə vurulmalıdır. Yəni, yanaşı xəstəliyi olanlar, o cümlədən orqan nəqli edilmiş, immun sistemi xəstəlikləri olan və koronavirusu xeyli ağır keçirmiş xəstələrə vurulması daha məqsəd uyğundur. Onlar təkrar virusa yoluxduqda xəstəliyi daha pis keçirməsinlər. Hesab edirəm ki, risk qrupu əvvəlcədən təyin edilməli və o xəstələrə vaksin güzəştli qaydalarla vurulmalıdır. Yəni, vaksin insanlar üçün əlçatan qiyməti olmalıdır. Əks halda bu testlərin gününə düşəcək. Vaksinlərin pulsuz olması lap yerinə düşər. Amma deməkli olmur.
Təyyarə üçün bilet alanları 100 manatı test edirdilər. Bu, biabırçılıqdan və möhtəkillikdən başqa bir şey deyil. İngiltərənin vaksinləri elə də baha deyil. Bu peyvəndlər Azərbaycana çox aşağı qiymətə gətirilir. Vaksinləri vətəndaşlara ən azı öz qiymətinə vermək yaxşı olar. Ən yaxşı halda dövlət dotasiya ayıraraq onu lap ucuz qiymətə vətəndaşlara sata bilər. Adil Qeybullanın sözlərinə görə payızın ən böyük problemi koronavirusla ənənəvi mövsümü soyuq dəymə xəstəliklərinin birgə baş verməsi ehtimalıdır. Differensial diagnostika üçün xeyli çətinlik yaradan məsələ budur. Ona görə də uyğun təlimatlar işlənib hazırlanmalıdır ki, hansı hallarda insanlar ambulator olaraq təcili yardım və ya sahə həkiminə müraciət etməli, hansı hallarda stasionarda müalicə aparılmalıdır. Professor payız-qış mövsümündə virusun aktivləşəcəyini düşünmür. Hər halda koronavirus mutasiyaya uğrayaraq zəifləyə-zəifləyə gedir. Doğrudur, arada öldürücü təsirləri olur, amma əsas etibarilə virus zəifləyib. Virusun ilin sonundan o tərəfə keçməsi məntiqli görünmür, çünki bu təbiət qanunlarına ziddir. Hesab edirəm ki, bu ilin sonunda virus yekunlaşacaq. Amma bu virusun fonunda hər il rast gəlinən hansı soyuq dəymə xəstəliklərinin olması işi çətinləşdirər. Qeyd edək ki, sonuncu brifingdə təbibin idarə heyəti yanında tibbi elmi komitənin sədri Akif Qurbanov payız mövsümündə 4 valentli qrip vaksinlərinin tətbiq ediləcəyini demişdi. O bildirmişdi ki, bu vaksinlər insanlarda qrip xəstəliyinə qarşı immunitet formalaşdırır. Azərbaycana vaksin gətirildikdən sonra hər kəsə məlumat veriləcək. Risk qrupunda olanların vaksinasiyası tövsiyə olunur. Meyxanaçı Ağamirzə Məmmədov həmkarı Ağa Kərimin səhhəti haqda danışıb. Axşam Az xəbər verir ki, bağ mövsümü proqramında qonaq olan sənətçi insult keçirən meyxanaçının vəziyyətinin pis olduğunu söyləyib. Ağa Kərimin vəziyyəti pisdir. Bizə dua etmək, Allahdan şəfa diləmək qalıb. Onun yanına gedib gələndə çox pis oluram. Övladlarımı apararam ki, gedin halını soruşun gəlin. Özüm də oturub maşında gözləyirəm. Ürəyim kövrəkdir, Ağa Kərimi elə görə bilmirəm. Qeyd edək ki, meyxanaçı Ağa Kərimin 2017-ci ilin martında beyninə qan sızıb. Həmin gündən ifaçının səhhətində ciddi problemlər yaranıb. Dünyanın ən qəzəbli ölkələrini müəyyənləşdirmək üçün araşdırmalar aparılıb. Yeni Sabah Az xəbər verir ki, Almaniyanın statistika platforması dünyanın ən qəzəbli ölkələrinin siyasını dərc edərkən sözü gedən yerlər bəlli olub. İraq 2-ci yerdə, İran 3-cü yerdə bərqərar olmaqla qardaş ölkə Türkiyə isə dünyanın ən çox əsəbi 40 ölkələri sırasında 6-cı yerdə dayanıb. ABŞ-dakı analitik və konsalting şirkətinin 2019-cu ildə qlobal emosiyalar hesabatına əsasən verdiyi açıqlamada qəzəb anlayışının xüsusən də yaxın şərqdə ən yüksək səviyyədə olduğu bildirilib. Statistikada ən maraqlı məqam Ermənistanın 1-ci yerdə olması ilə diqqət çəkməsidir. Bu hal bir daha erməni xalqının təcavüzkər niyyət və siyasətə malik olduğunu açıq-aşkar göstərir. Botuqulinin ailəsində növbəti faciə yaşanıb. Yeni Sabah Unikal Orqa istinadən verdiyi məlumata görə mərhum Səlifovun nənəsi Nurxanım Səlifova 85 yaşında vəfat edib. O yaşadıqları Gürcüstanın Dumanisi rayonunda dəfn edilib. Xatırladılıb ki, Nadir Səlifov avqustun 19-dan 20-yə keçən gecə Antalya'da yerləşən otellərdən birində başından 4 güllə vurularaq qətlə yetirilib. Cinayəti törətməkdə şübhəli bilinən 25 yaşlı Xan Əhmədlinski ilə 26 yaşlı Əmir Əhmədli polis əməkdaşları tərəfindən saxlanılıb. Paşinyanın Xocalıya getməsi Ermənistanın növbəti təxribatı hazırlaşdığını göstərir. Azərbaycanın ərazisindən keçən istənilən canlı və cansız qüvvə məhv edilməlidir. Onlar təhlükəsizliyindən o qədər əmindirlər ki. Turizm məqsədli yollar çəkir, Livandan Suriyadan əraziyə erməni köçürürlər. Ermənistan baş naziri gözlənilmədən Azərbaycanın işğal altındakı Dağlıq Qarabağ regionuna səfər edib. Bu barədə Ermənistan Kivi yazıb. Bildirilib ki, Paşinyanın Xocalı aeroportunda separatçı rejimin başçısı Aray Karutunyan və Ermənistan Müdafiə naziri David Tonoya qarşılayıb. Qarabağa 1171 helikopteri ilə gələn Nikol Paşinyan işğal altındakı torpaqlara geniş səfər proqramı ilə gəlib. Ermənistanda qondarma rejimdə koronavirusun tuğyan etdiyi, nəinki sadə vətəndaşların hökumətində mövcud vəziyyət qarşısında aciz qaldığı, ağ bayraq qaldırdığı bir vaxtda nə vacibdir bu səfər? Yoxsa Paşinyan canından bezib, elə bezənə oxşuyur. Milli İstiqlal Partiyasının sədri sabiq millət vəkili Fərəc Quliyev Paşinyanın Xocalıya səfəri ilə bağlı düşüncələrini Seyk Azla bölüşüb.
O bu səfəri təsadüfi hesab etmir. Tovuz hadisələri zamanı Rusiya Ermənistana 400 ton silah göndərdi. Əlbəttə bununla bağlı Azərbaycan hökuməti öz etirazını bildirdi. Ardınca məlum oldu ki, avqustun 25-dən sonra Rusiya Ermənistana daha 500 ton silah sursat göndərib. Həmin silahların göndərildiyi marşuru da növləri də bizə məlumdur. Ermənistana silahlar göndərilməsi və Paşinyanın Xocalıya getməsi Ermənistanın növbəti təxribata hazırlaşdığını göstərir. Biz buna mani olmalıyıq. Fərəc Quliyev onu da əlavə edib ki, biz Azərbaycan sərhəddində baş verən istənilən hərəkətlənmənin qarşısını almalıyıq. Sərhəddimizdən keçən bütün qüvvələri məhv etməkdən ötürü lazımi texnikamız var. Biz hətta 600 kilometrdən hədəfi dəqiq müəyyənləşdirən silaha malikik. Yəni Azərbaycanın ərazisindən keçən istənilən canlı və cansız qüvvə məhv edilməlidir. Deməli, artıq ermənilərin nazı ilə oynamalı deyilik. Onlar təhlükəsizliyindən o qədər əmindirlər ki, turizm məqsədli yollar çəkir Livandan Suriyadan əraziyə erməni köçürürlər. Belə bir şəraitdə ictimai rəy yaradılmalıdır. Prezident də həmin ictimai rəyə əsaslanaraq ciddi addımlar atmalıdır. Yadınızdadırsa, dövlət başçısı Rusiya prezidenti Vladimir Putinlə telefon danışığı zamanı da Azərbaycan ictimaiyyətinin narazılığını onun diqqətinə çatdırmışdı. Biz ən ciddi üsullarla belə səfərlərin qarşısını almalıyıq.